Yaşıl Dünya naminə həmrəylik ilinə həsr olunmuş 3-cü Milli Kiber Təhlükəsizlik Forumu keçirilib. 350 nəfərdən çox mütəxəssisin iştirak etdiyi forum çərçivəsində kiber təhlükəsizlik sahəsi üzrə aidiyyəti yerli və xarici qurum, təşkilat və şirkətlərin rəhbər vəzifəli şəxslərinin, eləcə də mütəxəssislərin çıxışları dinlənilib. Habelə Azərbaycanın kiber təhlükəsizliyi ekosistemi, kritik informasiya infrastrukturunun təhlükəsizliyinə dair Türk Dövlətləri Təşkilatına üzv dövlətlərin təcrübəsi, kiber təhlükəsizliyi sahəsində beynəlxalq əməkdaşlıq, kiber təhlükəsizliyi üzrə təhsil və insan resursları və kiber diaspora adlı panellərdə müzakirələr baş tutub. Forumun açılışında Kiber Təhlükəsizliyi Assosiasiyasının sədri Elvin Balacanov, AzərConnect qrupun baş direktorunun müavini Dövlət Dövlətov və digər şəxslər kiber təhlükəsizliyi sahəsində son qlobal trendlər barədə öz fikirlərini bölüşüblər. Artıq bilirik ki, qloballaşan dünyada informasiya təhlükəsizliyinin və kiber təhlükəsizliyin təmin olunması istər milli, istərsə də beynəlxalq səviyyədə əsas məsələlərdən birinə çevrilmişdir. Azərbaycan Respublikasında da İnformasiya məkanının müasir təhdidlərdən qorunması milli əsas istiqamətlərindəndir. Biz həm də kiber təhdidlərin, kiber hücumların, kiber insidentlərin, eləcə də kiber cinayətkarlıq hallarının artmasını da aydın şəkildə müşahidə qeyd etməliyəm. 23-cü ildə kiber cinayətlər nəticəsində dünya iqtisadiyyatına dəymiş illik zərər 8 trilyon ABŞ dolları həcmində qiymətləndirilir və bu həcmin daha da artacağı gözlənilir. Nəzərinizə çatdırım ki, bu digər transmilli cinayətlərin vurduğu zərərdən dəfələrlə artıqdır. Ölkənin kiber təhlükəsizlik infrastrukturunun, kiber məkanının təhlükəsizliyinin təmin olmasında bizim rolumuz və digər tərəfdaşlarımızla, dövlət qurumları, özəl sektor və digər akademik tərəfdaşlarla birgə fəaliyyətimizi qurmağa çalışırıq. Bugün AzərConnect şirkətində kiber təhlükəsizliyi dəstəkləyən peşəkar komanda və bu qabaqçıl infrastrukturla xidmətimizi davam edirik. Habelə Türk Dövlətləri Təşkilatına üzv ölkələrdə, xüsusilə də Türkiyə, Özbəkistan, Qazaxıstan və Qırğızıstanda, eləcə də Gürcüstan və Rumıniyada kiber təhlükəsizliyin təmin olunması üzrə görülən işlərin təqdimatı və əməkdaşlıq perspektivlərinə dair müzakirələr baş tutub. Tədbirin iştirakçıları forumun maraqlı müzakirələri və çıxışları ilə yanaşı sərgi bölməsində müxtəlif yerli və xarici şirkətlərin məhsul və həlləri ilə tanış olublar. Bizim forumda bu gün həm aidiyyatı dövlət qurumlarının, təşkilatların rəhbər vəzifəli şəxsləri və nümayəndələri, eləcə də Azərbaycan Kiber Təhlükəsizlik Təşkilatları Assosiasiyasının üzvləri olan şirkətlər, həmçinin AKTA ekspertləri və sahə üzrə bir sıra mütəxəssislər iştirak edirlər. Bizim forumumuz Milli Kiber Təhlükəsizlik Forumu adlansa da, qeyd etdiyim kimi, bugünkü forumumuzda 15 ölkədən nümayəndələr iştirak edir. Çünki biz hesab edirik ki, kiber təhlükəsizlik ekosisteminin gücləndirilməsi yalnız əməkdaşlıq, digər ölkələrlə, tərəfdaş ölkələrlə əməkdaşlıq çərçivəsində təmin oluna bilər. Azərbaycandan xaricdə, kənarda, bizim müxtəlif iri şirkətlərdə, qlobal korporasiyalarda bir sıra həmvətənlərimiz çalışırlar. Biz həm də AKTA olaraq çalışırıq ki, onları da vahid bir platformada birləşdirək, onlar arasındakı şəbəkələşməni təmin edək. Bugün biz kiber təhlükəsizlik forumunda məhz kiber cinayətkarlıqla mübarizə üçün toplaşmışıq. Həm dövlət rəsmiləri, həm də fərdi insanlar olaraq bununla mübarizə aparırıq. Bu mübarizədə hamımız birlikdə addımlayırıq. Bu çox vacibdir, çünki bu mübarizə illik 10 trilyon dollara başa gəlir. Bugün bir sıra dövlət rəsmiləri və agentlikləri ilə bu forumda iştirak etmək çox maraqlıdır. Hər bir fərdi şəxsin və dövlət rəsmilərinin bizə kömək etməsi isə ayrıca sevindiricidir. Bu əməkdaşlıq bizi birləşdirir. Biz kiber cinayətlərlə mübarizə üsullarını axtarırıq. Bizi birləşdirən səbəb ancaq budur. Məqsədimiz sosial aləmi daha təhlükəsiz etməkdir. Bugün burada olmaqdan qürur duyuram. Kiber cinayətlərə qarşı mübarizədə toplaşan bu qədər şəxsi bir arada görmək məni çox sevindirir. Bizim hamımızın missiyamız da eynidir, kiber cinayətlərin sayını azaltmaq. Həmçinin olduğumuz platformaları daha təhlükəsiz hala gətirmək. Düşünürəm ki, bugünkü tədbirdən sonra kiber cinayətlərə qarşı mübarizə daha da asanlaşacaq.
8000-dən çox insanın bizimlə bərabər oxuması artıq bunun ehtiyacını göstərir və bizim məzunlar kiber təhlükəsizlik sahəsindəki ehtiyaclar bütün dövlət qurumlarına və hətta balaca şirkətlərə qədər ehtiyac aranır. Ona görə universitetlərlə yanaşı özəl müəssisələrin də əlavə təhsil müəssisələrinin buradakı iştirakı vacibdir və ən önəmli şeylərdən birisi də bu kadr azlığı üçün ayrılan zamanlardır və beynəlxalq sertifikatların önəmlidir. Dijital dünya, siber korsanlar, hackerlar, onlara qarşı nə yapmamız lazım? Her zaman dikkatli olmamız lazım. Dünya öyle bir yer ki, özellikle Azerbaycan, bence şu an eski Rus ülkelerinin yıldızı. Büyüyen ekonomisi, enerjik sektöründeki başarılarımız, yani petrolümüz, gazımız bir sürü düşman gözünü üstümüze çekiyor. Burada hepimiz daha dikkatli olmalıyız. Özellikle AKTA ve gerekli bakanlıklar bu konuda çok güzel yatırımlar yapıyor, bu gibi forumlar yapıyor ama bizim de kişisel olarak bu konuya dikkat etmemiz lazım. Mesela her gelen linke tıklamamamız lazım. Mesela 1 dolara iPhone gibi bir reklam gördüğümüz zaman buna inanmamamız lazım. Biri sizi arayıp ben bankadan arıyorum, telefonunuz hacklendi ya da kartınız hacklendi dediği zaman gerekirse telefonu kapatıp bizim kartın arkasında yazan numarada bankayı aramamız lazım. Ne demeye çalışıyorum? Artık düşmanlarımız cebimizde. Kibir tehlikesiz değil. Sahəsinə böyük diqqət olması mütləqdir. Çünki ölkədə və ümumiyyətlə dünyada kiber təhdidlərin çoxalması artıq geniş bir hal alır və bu istiqamətdə birləşib vendorlar, şirkətlər və əlbəttə ki, fərdi məlumatların qorunmasının təşkilində iştirak edən bir qurumlar hamısı sırf əməkdaşlıq etməlidir. Qeyd edək ki, Forum Azərbaycan Kiber Təhlükəsizlik Təşkilatları Assosiasiyası tərəfindən ənənəvi olaraq hər il təşkil olunur.